Luqansk vilayətindəki hərbi hissənin silah anbarı separatçılar tərəfindən məhv edilib. Milli Qvardiyanın saytında yayılan məlumata görə, 8 KAMAZ markalı avtomobillə əraziyə gələn silahlılar Aleksandrovsk şəhərindəki hərbi hissəni mühasirəyə alıblar. Daha sonra isə yaralılarla hərbiçilər arasında silahlı qarşıdurma baş verib. Bundan sonra isə separatçılar silah anbarına reaktiv mərmi buraxaraq oranı partladıblar. Luqansk özünü müdafiə qüvvələrinin nümayəndəsi hərbi hissə ətrafında gedən döyüşlərdə Milli Qvardiyanın 20 hərbiçisini əsir götürdüklərini bəyan edib. Donetsk vilayətinin Slavyansk şəhərində keçirilən antiterror əməliyyatları nəticəsində ordu birləşmələri terrorçuların daha bir bazasını məhv ediblər. Xəbəri əməliyyatda iştirak edən zabitlərdən biri verib. Ölənlərin dəqiq sayı məlum deyil. Xatırladaq ki, ötən gün separatçılar Ukraynalı hərbiçilərin avtomobil karvanını və Ukrayna hərbi vertolyotunu atəşə tutmuşdular. Nəticədə ordunun 13 əskəri və bir general həlak olmuşdu. Baş vermiş faciə ilə əlaqədar İvan-Frankovski vilayətində 3 günlük matəm elan olunub. Dmitri Petrovskda isə 30-a yaxın şəxs deputat Alek Saryovun kağız fabrikini ələ keçirib. Hücum edənlərin fabrikin sahibinin dəyişdiyini elan ediblər. Onlar sənaye müəssisəsinin direktorunu və mühafizəçilərini binadan kənarlaşdırıblar. Bu arada Birləşmiş Ştatların Müdafiə Nazirliyi Rusiyanın Ukrayna sərhədindən qoşunlarını geri çəkdiyini etiraf edib. Lakin 2000 hərbiçidən ibarət 7 batalyon hələ də sərhəd ərazisindədir. Bunu Pentagon rəhbəri Chuck Hagel bəyan edib. Qeyd edək ki, bundan öncə sərhəd rayonunda 40 min rus hərbiçisinin olduğu xəbəri verilmişdi. Birləşmiş Ştatlar hökuməti Şərqi Ukraynada çeçenlərin döyüşməsindən də narahatdır. Bunu Dövlət Departamentinin sözçüsü Cem Psaki bəyan edib. Onun sözlərinə görə bu məsələ dövlət katibi John Kerry ilə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov arasında baş tutan telefon söhbətinin də əsas mövzusu olub. Psakinin sözlərinə görə, Kerry Rusiyanı Ukraynadakı separatçılara dəstəyi dayandırmağı çağırıb. Yeri gəlmişkən, Vaşinqton Ukraynaya birbaşa hərbi yardım göstərməkdən də imtina edib. Psakinin sözlərinə görə, Birləşmiş Ştatlar Ukraynadakı vəziyyəti diqqətlə izləyir. Lakin bu məsələdə mövqeyini dəyişməyib.